Salam hörmətli kanal izləyicilərimiz. Xırdalan şəhəri Uğur Marketin yaxınlığında Kubcalı iki otaqlı belə bir həyət evini satışa çıxıb. Həyət evləri sizlərə tanış edim. Gördüyünüz kimi solda mətbəx və qonaq otağı bir yerdə studiya mətbəxdir. Qeyd edim ki, evimiz Kubcalıdır. İlkin startovu qiymət 45.500 manatdır. Real alıcı ilə təbii ki, razılaşmaq olacaq. Bu da növbəti bir yataq otağıdır. İstəyirsən al ver kirayə, istəyirsən özün yaşa, fərq eləmir. Xırdalanda Uğur Marketin yaxınlığındadır. Bütün aksesuarlar gördüyünüz kimi quraşdırılıb. Xırdalanın əla bir yerindədir. Qeyd etdiyim kimi 45.500-ə Kubcalı iki otaqlı mənzil. Real alıcı ilə təbii ki, qiymətə razılaşmaq olacaq. Ətraflı məlumat almaq üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz.